Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu gün sizə hansıların istiqaməti hara gedir, onları göstərəcəm. Çünki dostlarımız dedi ki, bizə daha ətraflı göstərən, qiymətlərin tarazlığını göstərin. Yəni ilk olaraq eBay şirkətindən başlayə bilərəm. eBay şirkət dostlarımız almaq istəyirdi. Mən isə eBay şirkətinin hələ alış üçün mükəmməl olmadığını düşünürəm, çünki eBay şirkətinin hələ də belə bir qrafiklər durmadan düşüşə davam edir. Hədurman düşəlməsi ilə bu cəmi 17 19 dollar ələğində gələcək və 17-19 dollar aralığı mənim üçün əlverişli olacaq alış üçün. Bundan sonra isə bizim siyahımızda hansılar var idi? Lumen şirkəti var idi. Lumen şirkətində aylıq, aylıq qrafiknə baxanda isə Lumen şirkətində aylıqda artıq bizə alış əmrini verdiyini görürük. Yəni burdan gördüyümüz kimi burada 1-ci alış, 2 və 3-cü alış nöqtələrimiz var. Yəni bu bir xəttə 3 dəfə toxunuş edəndə artıq yüksəlişə hazırlıq deməkdir. Ona görə növbətə AIB və o birsa aylar içində mən ümumiyyətlə uğurlu olacağını düşünürəm. Ona görə biraz daha səbir olub gözləmək lazımdır. Ötən videolarımız görmüşdüz ki, dəyən sizə məlumat vermişdik ki, dollar yüksəlir. Biraz gözləmək lazımdır. Alış üçün ayın sonunu gözləmək lazımdır. Sonra sizə VFS şirkətini göstərmişdik. VFS şirkətində isə Burda görə bilərsiniz ki, VFS şirkətində 3 aylıq qrafikə baxdıqda hara gəliş etmək istəyirəm sizə göstərəcəyəm. VFS şirkətinin hədəfi isə 19.93 ya 17.53-dür. O aralıqdan artıq VFS şirkini dəyərləndirmək olar. Yəni dostlar, nəsa almadan öncə mütləq şəkildə, mütləq şəkildə baxın qrafiklərə çünki görürsüz düşüşlər elə ani düşüşlər olur ki, yəni içəridə qala bilərik. Yəni bu da bizim üçün düzdür. Əlimizdə olan dəyərlər itmir. Yəni nəsa o gözləsək və yenə qazançı ola bilərik amma baxır hardan almışıq. Məsələn biz burdan alıb saxlasaq bizdən rahat 20 il gözləməli ki, aldığımız məbləğ gəlir-buranı keçsin. Yəni ona görə biraz ehtiyatlı olmaq lazımdır. Alışlarda mütləq şəkildə düşüşlərdə almalıyıq. Alış etdən zamansa mütləq bu sarı orta xətt var, ortalama xətt var. Bu da yüksəliş və düşüş trendini göstərir. Biz alış etdiyimiz zaman mütləq o qrafik sarı ortalama xəttinin aşağısında olmalıdır. Nə qədər onun aşağısında çox olsa, oralardan alış etmək ki, müəyyən bir müddət keçəndən sonra sardan üstünə gəlsin. Çünki sardın üstünə gəlməsi bütün üçün qazancları əldə edəcək. Yəni bu sardın aşağı düşəndə itirmək, yuxarı baxdısa yüksəliş, yəni qazanc gətirmək potensialı göstərir. Bundan başqa isə host hotel şirkəti də ə, bunun daha çox yay aylarına doğru ə, yüksəlişəcəyini gözləyirəm. Çünki Hostotel Hotel-in grafiki, gözəl grafiktir. Yəni hazırda da hər hansı bir düşmə potensialı yoxdur. Yəni yüksəlişlə gedir. Yəni belə davam etsə, heç bir yüksəliş olması 35 dollar hədəfi qoymuşuq. Yəni 35 dollar kimi 100% kimi yüksələ bilər. Burada təbii ki, birdən birə yox, o 2-3 arzında ola bilər. Çünki səhmlər birdən birə yüksələ də bilər və yaxud gecikə yüksələ bilər. Səhmi biraz hərəkət kriptoya görə biraz zəyifdir ə ona görə də biraz da səbirlə gözləmək lazımdır. Sonra növbəti qeydimizdən biri isə bura diş network və diş networks-a məncə potensialı, yüksəliş potensialı sahib bir şirkətdir. Çünki burada da gördüyünüz kimi artıq ikili toxunuş var. Sadəcə biraz daha səbirlib məncə gözləmək lazımdır ki, növbəti ayın sonunda kimə görək diş özünü necə doğruldacaq. Amma aylıq qrafikdə isə artıq pozitiv bir uyumsuzluq var. Gördürük ki, RSI burada da üçlü toxunuş var. Burda isə ən aşağı qiymətli bir isə onun göstərməyib. Yəni bu burun üçün pozitivdir. Yəni biz buralardan alsaq növbəti ayırdaq. Bunu 16.85 dollara kimi təxmin görə bilərik. Yəni qrafiklərimizdə çox da siz də hansı şirkətləri istəyirsinizsə ona analiz edək. Yəni onun da bizə kommentarda bildirin. O şirkətlərə də baxaq. Bəlkə roblar bizim gözümüzdən qaça bilən şirkətlər var. Ona görə gözləyək. Bu arada dostlar, yani bu necə ola bilər? Yəni növbəti günlərdə Lumen Ailərdən Lumen şirkətinin qrafiki necə ola bilər? Yəni Lumen şirkətinin qrafiki, yəni belə bir modul da hərəkət edə bilər. Mənim fikrimcə, yəni ikinci Lumen şirkəti, yəni daha doğrusu birici də burdan göstərim. Yəni bu şirkət test olaraq bu panika satışı oldu. Ondan sonra belə yüksələcək. Sonra müəyyən bir müddət belə gözlədikdən sonra artıq o, belə bir yüksəlişə ə keşmə potensialı olmalıdır. Yəni mən sizinlə bu məndən belə bir hərəkət görürəm, amma çox ki mümkünsə olacaq. Çünki 1930-cu ildən işləyən şirkətdir, hələ ki heç bir yəni belə çətinlik olmayıb, qrafiklərə görə, yəni qrafiklə hansı bir şirkətə batma ehtimalı hələ ki yoxdur. Yəni ki normaldır. Ona görə bir balaca səy lazımdır ki, biz burdan yüksək qazanc götürək.